Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva tədbirdə iştirak edib. Proqramda Azərbaycan İncəsənət xadimləri Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, Milli Konservatoriyanın nəzdində yaradılan qədim musiqi alətlərindən ibarət əsərlərin sədası, ansambli və digər ifaçılar iştirak edib. Nəfis bədii və video tərtibatla zəngin olan qala tamaşa müxtəlif mədəniyyətlərin və zamanların görüşünü canlandıraraq rəmzi olaraq şeir, incəsənət və mənəviyyat dünyasını təqdim edib. Vermiş idim ana dilü, dinü, əqli canımı. Nəsimi Şeir, İncəsənət və Mənəviyyat Festivalı çərçivəsində Heydər Əliyev mərkəzində Türkiyənin tanınmış rəssamı Ahmet Günəştekinin Yaddaşın əlifbası adlı sərgisi açılıb. Sərginin açılış mərasimində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva və Arzu Əliyeva iştirak ediblər. Ekspozisiyada müəllifin İmadəddin Nəsimiyə həsr etdiyi installyasiyası sərgilənir. Sərgidə müəllifin işləri sırasında Azərbaycan xalqının ümumili liderinə həsr etdiyi Heydər Əliyevin xatirəsinə adlı əsəri də yer alıb. Ekspozisiyada müəllifin ümumilikdə 20-dən çox əsəri nümayiş olunur. Sərgilənən işlər arasında Əhməd Günəştekinin məşhur Ölümsüzlük otağı da var. Bu möhtəşəm əsər Heydər Əliyev mərkəzinin binası önündə nümayiş olunur. Qeyd edək ki, rəssamın Heydər Əliyev mərkəzindəki sərgisi 2020-ci il martın 31-nə kimi davam edəcək. Benim için heyecan verici çünkü hem kendi insanlarımla buluşuyorum hem de bu muhteşem yapı ile Zahadet'in en önemli mimari yapılarından bir tanesi Heydər Əliyev Kültür Merkezi. Burada sergi teklifi geldiğinde oldukça heyecanlandım ve mutlaka burada yapılması gerektiğini düşündüm. Bu yıl Nesimi yılı olduğu için 55. Venedik Bienalinde sergilediğim rejim eseri tamamen Nesimi'ye atfettim.